Müstəqil Dövlətlər Birliyi Hərbi Hava Qüvvələri Baş Qərargahından. Müəyyən olunub ki, həqiqətən də Bakı yaxınlığında Stalçayda dislokasiya olunmuş aviasiya polkundan Su-25 hücum təyyarəsi qaçırılıb. Aprelin 8-də polkda növbəti uçuşlara hazırlığı həyata keçirən texniki mühəndis heyəti aerodromu tərk etdikdən sonra təyyarəçi baş leytinant Vaqif Qurbanov, təyyarənin texniki leytinant Fuad Məmmədov və baş aviamexanik Çavuş Akif Quliyev dayanacağa gəlib, mühafizəçinin əl qolunu bağladıqdan sonra baş leytinant Su-25 təyyarələrindən birinin sükanı arxasına keçib və uçuş həyata keçirib. Vaqif samolyota minəndən sonra mən kloklara götürdüm, gəldim bura. Burada zəqilçilərə götürdüm. Burada gördüm ki, vasiyyatçı bəllərini domikin qabağında gəzir. Qışqırdım, Fuad vasiyyatçı bəllərini, Fuad fikir vermədi, mən cündüm vasiyyanın üstünə. Qaçdım belə. Mən girdi içəri, mən telefonu qırdım, tolladım, qayıtdım, abrat bir gəldim. İkinci zəqilçilərin atan kimi masalarına getdim o. Bir sırada mən oturub maksimətə sürdüm, bir təyarə dalımca getdi, çıxdı Talasiya. Bir neçə dəqiqədən sonra o Azərbaycanın hərbi birləşmələrinin nəzarətində olan aerodromlarından birində yerə indi. Krasnaya Zvezda qəzeti, 16 aprel 1992-ci il. 1992-ci ildə xalq arasında belə bir əfsanə dolaşmağa başladı. Ruslardan təyyarə qaçırıblar. Çoxları inanmadı buna, amma bu həqiqət idi. El arasında dolaşan bu əfsanənin həqiqət olduğunu həmin dövrdə, elə indi də çox az adam bilirdi. Çox az adam bilirdi ki, Fuad Məmmədov, Akif Quliyev, Gülbudaq Bünyadov təyyarənin qaçırılmasının təşkilatçıları idi bu insanlar. Çoxlarının inanmadığı əfsanə hesab etdiyi reallığı yaşadanlar və yaşayanlar. Onlar arasında bir nəfər də vardı. Baş leytinant Vaqif Qurbanov. Vaqif Qurbanovla biz Stalçayda Sovetin aviasiya alayı yerləşirdi. Hərbi uçuluş qutarandan sonra təyinatla oru düşmüşdüm və orada tanış olmuşdum Vaqif Qurbanovla. O təyyarəçi kimi qulluq eləyirdi, mən də təyyarənin texniki vəzifəsində qulluq eləyirdim. SSRİ dövründə, həmin bir hərbisədə, bir alayda qulluq eləyirdik. Şəxsi münasibətlərimiz də var idi, bir iş, zabit yoldaş buradan əlavə şəxsi münasibətlərimiz də var idi. 1991-ci ilin sonlarında Azərbaycan hökumətində təmsil olunan bəzi qüvvələr Dağlıq Qarabağda yaranmış vəziyyətdə ermənilərin fəallığının qarşısını almaq üçün maraqlı bir plan üzərində işləyir. Planın reallaşması həmin dövrdə Daxili İşlər Nazirliyinin tabeliyində olan İslah Əmək Müəssisələrinə Nəzarət İdarəsinin rəis müavini Akif Hacıyevə həvalə olunur. Planın reallaşması üçün Stalçayda dislokasiya olunmuş aviasiya polkunda qulluq edən təyyarəçi baş leytinant Vaqif Qurbanovla əlaqə yaradılır. Qarabağda torpaqlar itirildikcə, Bakıda qurulan plana düzəlişlər edilir. Xocalının işğalından sonra Vaqif Qurbanova təklif olunur ki, təlim uçuşu zamanı Xocalı aeroportunu bombalasın və təyyarəni məhv etsin. Bundan sonra ona və ailəsinə başqa adla istədiyi xarici ölkəyə getmək və orada yaşaması üçün hər cür şərait yaratmaq da təklif olunur. Bu məqsədlə Daxili İşlər Naziri səviyyəsində görüş də olur. Təklif qəbul edilmir. Vaqifin birinci arqumenti bu olur ki, təyyarəni məhv etmək düz deyil. Axı həmin dövrün Azərbaycanı üçün bu kifayət qədər böyük qənimət idi. Arqumentin əsaslı olması nəzərə alınır və müxtəlif mülki aerodromlara baxış keçirilir. O cümlədən Yevlax aerodromu. Akif Qacıyev və İlham adında olan familiyasını bilmirəm. Ancaq onu bilirəm ki, Sovetin dövrü Alfa qrupunun nümayəndəsi idi.
xüsusi dəstənin nümayəndəsi idi. Onlar təklif edirlər Vaqifə ki, uçuş vaxtı, Sovet ordusunda təlim uçuşlar vaxtı göydən təyyarəni qaçırdıb Xocalı aeroportunda bomba atsın və ondan sonra təyyarəni yox edirdilər, izini itirirdilər və Vaqifə təzə sənədlər, ailəsinə təzə sənədlər düzəldib, Vaqif də yox olmalı idi, bir Vaqif Qurbanov kimi. Ancaq onda Vaqif onlara dedi ki, döyüş, təlim uçuşlarda təyyarədə o qədər bomba və raket olmur, lazım olan miqdarda olmur ki, o bombalarla, raketlərlə o boyda aeroportu məhv eləmək olmur. Bu plan reallaşmır. Aviabazya avtomat üçün basqından sonra Stalçayda gücləndirilmiş mühafizə təşkil edilir. Bu plan gündəlikdən çıxsa da təyyarənin qaçırılması gündəlikdən çıxmır. Alayda qulluq eləyən azərbaycanlılar, gizirlər, zabitlər, siqaret, kurilkada, rus demişkən, kurilkada oturan da siqaret çəkəndə bütün söhbətlər Qarabağ barəsində idi. İrəli təkliflər olunurdu ki, avtomat oğrayaq, pistolet oğrayaq, gedək döyüşə. Onda başıma bir fikir gəlib ki, aviasiya alaydan avtomat, pistolet yox, aviasiya alaydan təyyarə qaçırmaq lazımdır. Və o vaxt üzü başımda o planın cizgiləri yaranmışdı. Həm də azərbaycanlı təyyarəçi də var idi. Ona görə onu da planlaşdırırdı ki, azərbaycanlı təyyarəçi, azərbaycanlılar texniki heyət bir yerdə yığışaq, bir plan quraq, təyyarə qaçırdaq bizim vətənmiş. Həyətdə idim, həyətdən gəldim, gördüm uşaqlar var dostlarına, yığılıblar evdə, çertör çəkirlər. Hə, dedi, samolyotu qaçıracaq. Mən dedim, bax, bəs sən qaçırsan, bəs sənin uşağın var, uşağa kim baxacaq? Dedi, hər şey işin olmaz. Qaçırdıq da, Allah pənan, nə olar, olar. Sonra da qaçırmaq fikrindən dönmədi. Bir gün gəldi mənə, dedi ki, mən ola bilsin ki, samolyot öz Su-25-imi qaçırdım hərbi bazadan, SNG-yə məxsus olan. Mən sözün düzü onda sevinc 2 aylıq idi. Mən onu çox istədim ki, düşündürüm ki, Vaqif eləmək belə ki, uşaq körpədir, sonra səni tutarlar, səni vurarlar. O qayıtdı bir kəlmə mənə belə başın qaldırdı, dedi ki, Təranə, dedi, sən elə gəlmirmi ki, orada ölənlər, dedi, yəni məndən artıqdır, dedi, mən bir candı, dedi, o da ki, Allaha, dedi, Allaha tabiyəm, dedi, nə olacaq, olacaqdır. 1992-ci il aprelin əvvəlində Sürət Hüseynovun yanına 2 nəfər gəlir. Həmin dövrdə Qarabağda gələn döyüşlərin iştirakçılarının himayədarı kimi xüsusi çəkiyə malik olan Sürət Hüseynov onunla görüşmək istəyənləri qəbul edir. Bu 2 nəfər MDB Hərbi Hava Qüvvələrinin Stalçayda yerləşən polkundan Su-25 təyyarəsi qaçırılacağını deyir və soruşurlar ki, əgər razıdırsa və təyyarəni onun nəzarətində olan qüvvələr qoruya bilərsə, düşünülmüş plan həyata keçirilsin. Təbii ki, Sürət Hüseynov bu təklifi alqışlayır. 92-ci il aprel ayı idi. Vaqif Qurbanov tərəfindən Yevlax yun fabrikinə texniki göndərmişdi Vaqif və o mənə bildirdi ki, 2 günə, 3 günə Vaqif Qurbanov tərəfindən Stalçay deyilən aerodromdan Su-25 bombardımançı təyyarəsi qaçırılacaq və onlar belə məsləhət bildilər ki, biz hesab edirik ki, sizin yanınızda olsa həmən təyyarə təhlükəsiz olar. Çünki samolyot qaçırılandan sonra istər-istəməz Rusiya hərbi bazaları tərəfindən havaya vertolyotlar qaldırılıb samolyot axtarılmalı idi və onlar ən təhlükəsiz yeri Yevlağı seçdilər ki, mən orada o samolyotu gizlədib saxlaya biləcəm. Həmin dövrdə mən alayda deməli, hazırlıq qrupunun baş texnik vəsəsində qulluq eləyirdim. Deməli, mən təyyarənin yönəltmə radiostansiyasının, deməli, o radio kompasının radio məlumatlarını bizə hansı ki, hara ki biz təyyarəni aparmaq istəyirdik, həmin aerodromun məlumatlarını mən ora yerləşdirdim. Rabitə əlaqəsini də yaratmaq üçün və yönətmə vasitələrinə istifadə etmək üçün olan məlumatları mən həmin təyyarəyə yerləşdirdim.
hərbi bazadan bilsələr ki, mən samolyotu qaçırtmışam, sırazı həm öz atam evinə gedəcəklər, həm də ki, də qaynatam gilə gedəcəklər. Amma sizi heç kəs bilməyəcəkdi. Gətirim uşaqları sizə qoyum. Dedim, yaxşı, gətir qoy günə. Gətirdi yoldaşını, bir də 2 aylıq körpəsini bizə gecədən. Gecə saat 4 idi, gördüm ki, Vaqif yatan otaqdan işıq gəlir. Gəldim ki, ay Vaqif, niyə yatmırsan? Baxdım ki, qabağında bir dənə rəngli xəritədir, başlayıb işləməyə. Deyirəm, Vaqif, nə hesablayırsan? Dedi, onu hesablayıram ki, mən neçə dəqiqə samolyotu yerdən qaldırıb, neçə dəqiqə mən hansısa bir aeroporta, aerodroma düşürdücəm. Hazırlıq prosesi gedərkən, bizə deməli orada təyyarənin öz qida mənbəyindən işə salınması üçün bizə akkumulyator bateriyalar lazım idi. Həmin işi də bizdə deməli qaçırılma hadisəsindən 3 gün əvvəl Bəşir Əliyev deməli həmin işi yerinə yetirdi. Yerinə yetirdi. Deməli bizdə artıq akkumulyator bateriyaları ehtiyatda var idi. Radio məlumatlar hamısı ora yığılmışdı təyyarəyə, təyyarə hazır idi. Sadəcə olaraq bizə lazım idi təyyarəsini oturtmaq, təyyarəni işə salıb həmin aerodromdan onu qaldırmaq. Çox hesabladı. Gecə raşot aparırdı 5-in yarısına qədər. Dedim, vay ki, bəs çatdıra biləcəksən, bə birdən xəbər tutdular. Dedi ki, arxaya ol günə. 12 dəqiqəyə dedi, mən samolyotu yerindən qaldırmağımla endirməyim, hansısa bir aeroportda otuzdurmağım cəmi 12 dəqiqə çəkəcək. Belə də fikirləşmişdilər ki, Yevlax aeroportuna otuzdursunlar. 8 aprel 1992-ci il. Müstəqil Dövlətlər Birliyi Hərbi Hava Qüvvələrinin Stalçayda yerləşən aviya bazası. Bort 27 fövqəladə uçuşa hazırdır. Çalışırdıq ki, tezliklə bu planı yerinə yetirik. Belə oldu ki, aprelin 8-i o planı yerinə yetirmək imkan yaranmışdır. Həmin gün həqiqətən çox küləkli bir gün idi. Axşam üstü biz deməli hamısı bütün hərbi qulluqçular aerodromu tərk etdikdən sonra, yəni orada heç bir kəs növbətçi qüvvələrdən başqa heç bir kəs qalmadığı bir vaxtda qərara gəldik ki, deməli Vaqif Qurbanov vasitəsilə deməli həmin təyyarənin qaçırılması təşkil edək. Vaqif Qurbanov, deməli Fuad Məmmədov və Akif Quliyevlə birgə deməli motosikldən istifadə edərək oraya yerləşdirildi və təyyarəyə yaxınlaşdırıldı. Oturaraq təyyarə havaya qaldırıldı. Təxminən saat 7-yə 15 dəqiqə işləmiş bu motosikletlə Vaqif Qurbanovu bu lülkada gizlədib Fuad Məmmədovla, yəni samolyotun texniki Fuad Məmmədovla bu motosikletlə təyyarəyə yaxınlaşıb növbətçini çağırandan sonra onu mantrovkanı taçit eləmək üçün içəri dəvət elədik. Və o, belə deyək də, Vaiskovay remont deyilən bir otaq var idi, təmir işləri görünmək üçün. Orada itiləmək üçün orada çarx var idi. Yəni, onu bizə lazım olduğuna görə o kabineti açdırmalı olduq otağı və onu içəri girən kimi tutub, əl qolunu bağlayıb, protivugonlu deyilən açarlar var, təyyarədə hansı ki bağlanır. Onları götürüb samolyotu, motosikleti samolyotun altına sürüb Vaqifi lülkadan çıxardıb döyüş libasını geyindirib təyyarəyə otuzdurduq. Sonra biz bu motosikletlə qaçdıq Şurabad kəndinə. Şurabad kəndində səhərəcən gecəni qaldıq. Səhər tezdəndən təxminən saat 7-8 iradələrində biz Fuad Məmmədovla gəldik Bakı şəhərinə. Oradan da bir maşına minib gəldik Yevlax aeroportunda. Təyyarəni qəbul elədik, gizlətdik. Enəndə Vaqif yaq 40 pasajır təyyarəsi Bakı Yevlax marşrutunda işləyən təyyarə enirdi. Vaqif göydə boyunla əlaqəyə çıxdı, radio əlaqəyə çıxdı. Xahiş elədi təyyarə pilotdan ki, yol versin buna, ki, tez oturmaq lazımdır buna. Yaq 40-ı isə Rus pilotu sürürdü. Atqaz getdi. Və Vaqif yaq 40-dan sonra oturdu Yevlaxa.
Yaq 40-dan düşən sərnişinlər tökülüşmüşdü samolyotun qabağına. Vaqifin çox belə pis şərait yaranmışdı. Həm adamlardan qoruyurdu ki, adamlar düşməsin təyyarənin altına, həm də obri orada aeroportda duran təyyarələrdən ki, toxunmasın. Axırda bir balaca bina var idi, qənədi orada idi, qənədi zədələnmişdi. Təyyarəni qaçırmaq kimi onu qorumaq da çətin idi. Qaçışdan dərhal sonra havaya vertolyotlar qaldırılır və Su-25 axtarılır. Axtarışa çıxanlara isə bir tapşırıq verilir. Qeyd şərtsiz və xəbərdarlıqsız məhv edilsin. Xəbər gəldi ki, Rus hərbi hissələri tərəfindən havaya vertolyotlar qaldırılıb, samolyotu axtarırlar. Və biz həmin samolyotu Şəki aeroportuna göndərməyə məcbur olduq. Vaqif həmin samolyotu havaya qaldırdı, Şəkidə indirdi yerə və orada Şəkidə saman tayasının altında samolyot gizlədildi. Biz hərbi hissəni o dəqiqə tərk etmədik ki, şübhə yaratmasın ki, biz də həmin hadisələrdə iştirakçıyıq. Bununla əlaqədar olaraq biz 2 gün sonra Yevlax aerodromuna gələsi olduq. Vəli, mən Yevlax aerodromuna gələrkən Bəşir Əliyev, Elman Cəlilov, Tofiq Şalbuzov, biz birgə, onlarla birgə gəldik. Yəni, mən bu adlarını çəkdiyim yoldaşlar hamısı deməli, hərə bir sahə üzrə aviasiya mütəxəssisləri idi. Onlar da təyyarənin deməli, birbaşa hazırlanması üçün, onun döyüşdə tətbiqi üçün lazım olası bir şəxslər idi. Təxminən 15 gün deyim, 20 gün deyim keçəndən sonra şayələr gəzirdi ki, samolyotu partladadaylar, nə bilim, flankəslər axtarır, nə bilim, çox Rusiyadan belə sözlər deyilirdi bizə. Biz məcbur qaldıq samolyotu Kasimsov traktorunun buksur qoşub, 2 kilometr aeroportdan kənarda ferma yerləşirdi. Apardıq fermanın həyətində saxladıq ot tayasının altında. Deyək ki, otu yığdıq üstünə, elə bil ki, bir taya əmələ gəldi oradan. Kənardan baxırsan, elə bir tayadır, deyənib, ot tayası. Orada bir 15 gün qalandan sonra, təxminən, sonra təyyarəni təzədən oradan çıxardıb, uçuşa hazırlayıb, oradan da qalxıb Şəki aeroportunda bir müddət gizlədəndən sonra fəaliyyətə başladı. Yevlaxda aeroport yaşayış zonasına çox yaxın yerləşir. Artıq gözlər çox idi, Vaqifi görənlər, təyyarəni görənlər. Ona görə qərarə gəldik və Yevlaxda biz tanış olduq Mahir İlyasovla. Ondan təklif olundu ki, Şəki aeroportuna aparaq təyyarəni. Çünki orada aeroport yaşayış zonasından çox qırağda yerləşirdi və artıq göz olmurdu orada, reislər yox idi, Bakıdan hər gün ora təyyarə gedib gəlmirdi. Ona görə təklif oldu ora aparaq və biz təyyarəni ora aparıb birinci döyüş uçuşuna Vaqif Şəki aeroportundan qalxmışdı. Yevlax aerodromunda birinci növbədə kömək edən Yevlax aeroportunun rəisi Niyazi müəllim, gərək ki, əgər mənim yaddaşım mənə aldatmışsa və Ramiz Əhmədov, həmin o deməli, aeroportda rəhbər bir vəzifədə çalışan şəxs idi, özü təyyarəçi idi, o bizə köməkli getdi və ondan başqa biz Yevlax aerodromda olarkən, yəni təşkilatı sualların yerinə yetirilməsi üçün bizə gərək ki, əgər səhv etmirəmsə, Tərtər rayonunun icra hakimi başçısı, o da Ramiz müəllim idi. O Ramiz müəllimimizin köməkləri çox oldu. Və Yevlax aerodromunda biz bir müddət qaldıqdan sonra ki, şübhəni dağıtmaq üçün biz təyyarəni Şəki aeroportuna aparası olduq. Şəki aeroportunda deməli təyyarənin həmin o döyüş təyyarəsinin oturub qalxması üçün, enib qalxması üçün orada olan uçuş zolağı o qədər də əlverişli deyildi. Yəni, o başqa tip təyyarələr üçün nəzərdə tutulmuş bir şey idi. Yəni, bizə lazım təyyarəni orada gizlətmək, həmin sualların təşkilində və yerinə yetirilməsində bizə böyük köməklik göstərmişdi. Həmin dövrdə Şəki rayon polis rəisinin müavini Mahir müəllim bizə böyük köməklər göstərmişdi və aeroportun rəisi Akif müəllim. Gəncənin yaxınlığında, Dəli Məmmədli deyilən bir kəndin yaxınlığında
O vaxtı Zakavkazski vayon okrugun avya bomba skladları yerləşirdi və o vaxtı biz həmən samolyota bomba əldə etmək üçün həmən hərbi hissəni hərbi hissəyə silahlı baskın etdik və hərbi hissəni ələ keçirdik. 4 gün hərbi hissə bizim əlimizdə olub və 4 gün müddətində də bütün demək olar ki, Zəngilandan tutmuş Qazaxa kimi bütün rayonların hamısından 40-50 maşın biz zəng elədik, hamısı gəldilər və gecələr, ancaq gecələr biz həmən hərbi hissədən bomba sursatı daşıdırırdıq həmən rayonlara, döyüş bölgəsinə ki, bizim əlimizdə də vuruşmağa heç olmasa silah sursat olsun və o vaxtı Vaqif Qurbanovla bir yerdə biz həmən hərbi hissəyə daxil olmuşuq, hərbi hissəni götürmüşük və samolyotun bombalarını, həmən o aviabomba ambarlarından əldə etmişik biz. Vaqif ilk döyüş tapşırığına Şəkidən qalxır, Şuşaya. 8 may 92-ci il. Şuşanın üstünə uçdu. Şuşa, həmən günü Şuşa boş idi, səhərsi gündə Şuşaya uçdu, Şuşa boş idi. Vaqif baş qərargah rəisinə Şahin Musayevi məruzələr eləyirdi ki, Şuşa bomboşdur, bomba atmağa bir hədəf yoxdur. Şahin Musayev tərəfdən yenə əmir verilirdi buna ki, stadionu bombardma elə, orada maskerovka eləyiblər. Vaqif isə cavab verirdi ki, mən 50-100 metr hündürlüyü də uçuram. Heç bir maskerovka yoxdur, heç bir hədəf yoxdur, heç bir qüvvə yoxdur orada, Şuşada. Şuşaya hücum başlayarkən, o vaxtı Şahin Musayev idi Müdafiə Nazirində Baş Qərargahın rəisi və Səfər Əbiyev də Yevlaqda operativ idi aeroportda və o uçuşlara o rəhbərliyə edirdi Səfər Əbiyev. Və o vaxtı Şuşa əməliyyatında Vaqifə verilmiş koordinatları getdi ki, bombalasın. Gedib bombalayıb gələndən sonra gəldi, mənə bildirdi ki, bəs mən qalxdım, mənə deyilən koordinatları bombaladım. Sonradan baxıram ki, orada heç kim yoxdur. Dördüncü döyüş uçuşundan sonra Vaqifin motoru, mühəriki zədələnmişdi. Öz təyərədə top var. Topla atanda öz topun gülləsin gəlpəsi düşmüşdü mühərikin içinə və motor zədələnmişdi. Onda bizə Sürət Hüseynov kömək elədi. Tiflisdən təzə motor gətirildi, qoyuldu təyərənin üstünə və döyüş uçuşlarını davam etdi. Vaqif çox aşağıdan uçurdu. Aşağı məsafədən uçduğundan təyyarədən atılan mərminin qəlpəsi təyyarənin mühərikinə dəyir. Beləliklə, mühərikin biri sıradan çıxır. Təyyarə salamat Yevlaxa qayıdır. Yeni mühərrik Gürcüstandakı hərbi zavoddan alınır. Biz artıq samolyotun motorunun axtarışına başladıq və Vazianidən samolyotun motorunu tapdıq. Vazianidən motoru biz alıb Azərbaycan sərhədlərinə yaxınlaşanda bizə məlumat verdilər ki, Gürcüstandan, həmən o aviazavoddan ki, bəs belə-belə Moskvadan zəng ediblər ki, birdən Su-25-ə hansısa hərbi hissə zad lazım olsa verməyin. Belə göstəriş olub. Artıq samolyot Azərbaycanın hüdudlarına daxil olmuşdu, belə samolyotun motoru. Biz onu konteynerinə, vaqona yüklədik, gətirdik Akslapaya. Akslapadan deməli maşına yüklədik və Yevlax aeroportunda gətirdik onu. İyunun 12-sində Azərbaycan Silahlı Qüvvələri bütün cəbhə boyu hücuma keçir. İlk və yeganə döyüş təyyarəsi fəal döyüşlər keçirir. Şamiyan istiqamətində müdafiə xəttini Vaqif dağıdandan sonra ermənilərin müdafiə xəttini Azərbaycan ordusu irəlilədi və nəticədə 220 yaşayış məntəqəsi erməni qanunsuz silahlı dəstələrindən azad olundu. Və mən deyərdim ki, bunun hamısının səbəbkarı qoçaqlıq Vaqif göstərdi. Əgər Vaqif o vaxtı samolyotla ermənilərin müdafiə xəttini elə bombardıman, düzgün bombardıman etməsəydi, Azərbaycan ordusu da elə bir uğurlara nail ola bilməzdi. 220 yaşayış kəndi, içində də şəhər tipli 2 dənə rayon mərkəzin azad olunması, mən belə hesab edirəm ki, bu az bir iş olmamışdı. 13 iyun. Vaqif əsas istiqamət olan Göranboy, Ağdərə istiqamətində 3 döyüş uçuşu keçirir.
Ağdam Əskəran istiqamətində gedən döyüşlərdə yaranmış gərginlik hərbi hava qüvvələrinin müdaxiləsini tələb edir. Qatır Məmməd ləqəbi ilə tanınmış Yaqub Rzayev Sürət Hüseynova zəng edir və bildirir ki, havadan köməyə ehtiyacı var. Vertolyotlar bu istiqamətə uçur. Vaqif Goranboy Ağdərə istiqamətindən qayıdır və yenidən döyüşə girmək tapşırıq alır. Ayın 13-cü günü səhər tezdən biz Şamiyan istiqamətində hücuma başladı. Birinci yenə də saat 7 tamamda Vaqif havaya qalxaraq ermənilərin müdafiə xəttini bombaladı. 4 dəfə uçuş eləmişdi. Və mən sizə deyim ki, 4 dəfə uçuşun özü də böyük idi, məsəl üçün ki, o vaxtı heç kim 4 dəfə havaya qalxa bilməzdi. Yəni, gedib düşmanın mövqelərini bombalasın, bir də yerə ensin, 3 dəfədən artıq heç bir təyyarəçi havaya qalxmırdı. Çünki o şualanırdı, istər-istəmə zəifləyirdi təyyarəçi. Vaqif 4 dəfə Şamiyan istiqamətində ermənilərin müdafiə xəttini bombaladı. 4-cü səfər uçuşdan qayıdanda mənə Ağdamdan Qatır Məmməd zəng elədi ki, bəs Sürət müəllim, bizim vəziyyətimiz ağırdır, uşaqlar mühasirədədir, xahiş edirəm, deyim Vaqif qalsın havaya və plan-plan koordinatları bombalasın ki, bizim uşaqlar mühasirədən çıxsınlar. Və mən də aeroportda Vaqif elə 4-cü uçuşdan qayıdandan sonra dedim, Vaqif belə-belə Qatır Məmməd zəng eləyib, uşaqların vəziyyəti ağırdır, ora qalxmaq lazımdır. Bu 5-ci uçuşa qalxdı ayın 13-cü gün Ağdam istiqamətində olardı saat 4-5 arası. O qalxdı, həmən uçuşdan geri qayıtmadı o. Və biz bildik ki, Əskərandan Şilka deyilən bir qurğu ilə Vaqifin samolyotunu vurmuşdular. Həmən gün hava seyrək buludlu idi. Vaqif 1-ci hücumdan sonra geri qayıtmalı olsa da, o 2-ci dəfə döyüşə girir. 2-ci dövrədə o aşağıdan uçurdu. Erməni zəncirləri havaya sanki güllədən pərdə çəkmişdilər. Vaqif vertolyotlarla son dəfə əlaqəyə girir və bildirir ki, o ərazini tərk etməyə hazırlaşır. Bu o demək idi ki, vertolyotlar döyüşə hazır olsun. Əlaqə kəsilir. Su-25 güllə pərdəsinə çırpılır. Vaqif vurulduqdan sonra Sürət Hüseynov və Əli Sahib Orucov Ağdama gəlir. Əraziyə kəşfiyyat qrupu göndərilir, lakin heç bir məlumat əldə olunmur. Vaqif katapulta etmişdi, uşaqlar da orada döyüşən ordunun əskərləri də onu görmüşdülər ki, o paraşütlə enərkən ermənilər tərəfindən artıq yerdən güllə borana tutulmuşdu. Və bizim uşaqlar Fred Asifin Şəllidə yerləşən batalyonu tərəfindən hücum əməliyyatı keçirildi və Qatır Məmmədində bir rotası orada iştirak elədi. Ancaq bizim əskərlər ora çatana kimi Vaqifi artıq onlar götürmüşdü və biz bilmədik ki, Vaqif ölüdür, yoxsa diridir, həlak olub, yoxsa sağdır, biz bunu bilmədik. Döyüşlərin qızğın vaxtları idi. Yevlax aerodromunda bizim təyyarədən başqa vertolyotlar da orada növbədə dururlar. Yəni, onlar da hər bir zaman komanda verilərkən havaya qalxmaq, yəni döyüşə qatılmaq hazırlığındaydılar. Deməli, Vaqif vurulan gün həmin anda döyüş mövqeyinə vertolyotlar da yaxınlaşmışdı. Onlar orada onu, deməli bu aviasiyada belə bir şey var ki, yəni bir aviasiya texnikası işləyirsə əgər, döyüş mövqeyində işləyirsə, qalanlar onu qorumaqdan ötəri, ona şərait yaratmaqdan ötəri. Yəni o vurulduqdan sonra onlar çox orada istədilər ki, istəyiblər ki, yəni baxsınlar hara düşdü, necə düşdü, götürülməsini təmir etsinlər, yəni o alınmamışdı. Vaqif tez-tez gəlib baş çəkirdi bizə. Tez-tez gəlirdi. Hə, deyirdi, tez müharibə qutaracaq, gəlir, mən evə tez gəlirim. Ondan sonra mən bacım dildə olanda, o gəldi bir dəfə, may ayıydı, yadımdadır bugünkü kimi, mayın 8-i. Onda gəldi, sevinci qocağını aldı, həyətdə hərrəndi. Onda da üstü çox çirkli idi Vaqifin, qan idi. Dedim, Vaqif bu nə qandı? Dedi, erməniləri tutmuşuq. Hə, erməniləri döymüşük bugündədir. Elə axırıcı dəfə Vaqifi mən onda gördüm. May ayın 8-də. Gəlib təyyarəyə əyləşən momentində mən ona həmişə deyirdim ki, ona görə deyirdim ki, o ovçuluğu çox xoşlayan bir adam idi. Mən onu həmişə yadına salırdım ki, elə bilmək nə ki, erməni ördəkdi, sən də bir ovçu, səni də vura bilərlər. Mən onu həmişə xatırladırdım ki, nəzərindən çıxartmasın özünü qorumağı. İyun ayında Vaqifə vuranda mən bilmədim, 6 aydan sonra bildim mən. Mən bacım gildə olurdum, bu xəbərlərdə bunu göstərirlərmiş, mənim xəbərim yoxdur. Xəbərlər başlayan kimi mənim bacım gildə dedilər ki, çıxaq həyətdə gezik. Mən bilmirdim ancaq, yoldaşımı vuruflar, Vaqifə vuruflar.
Gördüm yeznəm gir bacım, qardaşım, atam gir hamısı üzü tüklüdü. Mən də dedim bunların üzü nə belə tüklüdü? Vaqifi vurandan sonra. Dedilər ki, əşi vaxtları yoxdur üzlərini qırmağa. Ancaq sonra mən 6 aydan sonra bildim ki, vaqifi vurublar. Qonşudan eşitdim ki, qonşuya getmişdim. Mən bacım gildən qonşu, mamam gilə getdim ki, nəsə olubdur, ürəyimə damıbdır. Mən də qoymadı bacım, əşi nəyə gedirsən, indi vaqif özü gələr, sən apar. Dedim, yox, mən gedirəm mamam gilə. Onda da mən uşaq qonşuya çıxanda qonşu mənə dedi ki, vaqif nə tərdi. Dedim, nə olub ki, dedi, vaqifi vurublar. Dedim, ola bilməz. Dedi, valla vaqifi vurublar. 5 ay mən bilməmişəm, vaqifi vurublar. Mən də gəldim evdə deyəndə, atam anam ağladı ki, vaqifi vurublar. Dedim, bəs üzünüz nə tüklüdü? Hə, dedilər ki, vaqifə görə belə tüklüdü. Sonra atam, qardaşım, sürətin qəbulunda oldu evlaqda. Onlar dedi, onu gördülər ki, gedin üzünüzü qırtdırın, vaqif sağ salamatdır. Üzünüzü tərtəmiz edin, vaqif salamatdır. Ona ölmüyübdü. Vaqif haqda əfsanələr yaranmağa başlayır. Əfsanələr eşitdik ki, bəzi adamlar danışdılar ki, vaqif əvvəllər paraşütü samolyotdan atdı, samolyotdan stoldan bərabər düşən vaxtı elə bilginən ki, əvvəlcə istiqamət verirdi paraşütə. Nə qədər müddət paraşütə istiqamət verirdi, amma sonra ermənilər onu o qədər güllə boranı tutmuşdular ki, dedilər ki, bir də gördü ki, paraşüt istiqamətsiz elə bilginən ki, heç kəs istiqamət vermir, hansısa bir əraziyə getdi, düşdü. Sonra xəbər çıxdı ki, bəs vaqif sağ salamatdır, elə bir zonaya düşüb ki, minalanmış zonanın ortasındadır. Bir tərəf ermənilərin minalanmış zonasıdır, bir tərəf bizimkilərin minalanmış zonasıdır. Ora kəşfiyyat dəstəsi də göndərildi ki, vaqif çıxardılsın. Amma o kəşfiyyat dəstəsi də əli boş qayıtdı. Amma sonradan müxtəlif şayələr yayılır. Onun yaralı olduğu, Ağdam xəstəxanasına gətirildiyi, oradan isə Ağcıqüldə naməlum istiqamətə aparıldığı bilinir. Fuad Məmmədova xəbər çatır ki, onu yaralı vəziyyətdə Zabrat aeroportunda görüblər. Bu xəbər də təsdiq olunmur. Başqa bir mənbədən yenə də Fuada bildirilir ki, MTN hospitalında onun harada müalicə olunması barədə məsləhətləşmə aparılır. Amma bu xəbər də təsdiqini tapmır. İtkin və girov düşmüş şəxslərlə iş üzrə Dövlət Komitəsinin rəhbəri Namiq Abbasovun göstərişi ilə Vaqif Qurbanovla bağlı araşdırma aparılır. Amma bu da bir nəticə vermir. Həm onun ailə üzvləri, həm də dostu Fuad son ümid yeri kimi falçı yanına da gedirlər. Nə qədər qəribə olsa da, heç bir falçı onun öldüyünü demir. Yaxınlarının dediyinə görə uşaq vaxtı onun əlinə baxan bir qaraçı həyatında uzun bir boşluq yaşayacağını bildirirmiş. Onun ölümünə ən az inanan isə anası olur. Hal-hazırda hərbidə, yəni Müdafiə Nazirliyində Əbiyev Müdafiə Naziridir, Nəcməddin Sadıqov Baş Qərargahın rəisidir. Mən hesab edirəm ki, onların özü də Vaqif Qurbanovun qəhrəmanlıqları haqqında öz gözlərinlə onu görüblər, özləri şahiddirlər. Azərbaycan Silahlı Qüvvələrinin ilk döyüş təyyarəsi Bort 27 vurulduqdan sonra Baş Leytinant Vaqif Qurbanova Milli Qəhrəman adının verilməsi ilə bağlı təqdimat hazırlanır. Ancaq əvvəlcə bir qədər gözləmək qərarı alınır. Sürət Hüseynov hesab edir ki, bəlkə də Vaqif sağdır və ermənilərin əlindədir. Belə olan halda ona Milli Qəhrəman adının verilməsi onun vəziyyətinə mənfi təsir edir. Ona görə də bir qədər gözləmək qərarı alınır. Sonrakı dövrlərdə isə Sürət Hüseynovun adamı damğası həqiqətin yolunu bağlayır və çoxları bu insanı unudur. Vaqif nəinki təyyarədən, hətta Yevlaqda mənim tərəfindən 123-cü alayın yaradılmasında Vaqifin böyük köməyi olub. Demək olar ki, hərbi biliyi mənə öyrədənlərdən ən birincisi Vaqif olub. Çünki ondan qabaq Qarabağdan münaqişə başlayarkən mən düzdür sursatdan, silahdan demək olar ki, artıq bilirdim. Anlayışım var idi, bilirdim, ancaq hərbi hücumlardan, hərbinin nə cür yaradılmasıdır. Vaqifin böyük köməyi oldu aerodromların yaradılmasında. Dəllər, Gəncə, Yevlaq, Kürdəmir. Yəni, bu aerodromların yaradılmasında Vaqifin çox bizə böyük köməyi oldu Azərbaycan ordusuna.
o qədər belə təmiz uşaq idi ki, o qədər təmiz atası ona pul verirdi də, məsələn, məktəbə gedəndə o heç birini xaşlamırdı. Hamısını qəpik-qəpik yığırdı, samolyot maketləri alırdı. 9-cu, 10-cu sinifdə oxuyanda deyirdi ki, mən ancaq vayenli olacam. Mən ancaq vayenli olacam, üçə bilirdi ki, Borisə Qlepskidə var da, həmin məktəb var, ora hazırlaşırdı. 91-ci ildə evlənmiş yaptığım 20-sində. Fevral ayında 92-ci ildə qızımız olubdu, bir dənə evlatımız. Nə bilim, Vaqifdən çox xoşbəxt idim. Həyat yoldaşı Nəzakət yer götürüb onun üçün baş daşı qoymaq istəyir. Nizami rayon məhkəməsinin qərarı ilə Vaqif Qurbanov ölmüş hesab edilir. İndi Vaqifin iki yadigarı var. Son döyüşə gedəndə 4 aylıq olan qızı Sevinç və adı. Onun adını Fuadın oğlu balaca Vaqif yaşadır. Nə Vaqif Qurbanov, nə də onun silahdaşlarından heç biri bugünə qədər Azərbaycan Respublikasının fəxri ad və mükafatına layiq görülmür.